Bəli, Səlyana gedəcəyik. Səlyanda bir çıraq var, bir məkan var daha doğrusu. Oradan hazırlanmış material sizin diqqətinizə çatdıracağım. Səlyan şəhərindəki məscidlərin birində 150 ildən çox yaşı olan nadir çıraq saxlanılır. O çırağı indi görəcəksiniz. Salyanın mərkəzində Mirəşrəf Ağa məscidində saxlanılan qədim çıraq bugün də təəccüblü uğurur. Tarixçilərin dediyinə görə Azərbaycanda yalnız iki belə çıraq olub ki, onlardan biri də Salyana gətizdirilib. Artıq 113 ildir ki, çıraq Salyanlar tərəfindən əziz xatirə kimi saxlanılır. Bu çıraq demək, həm məscidin işıqlanması üçün, həm də qızdırılması üçün vaxtilə istifadə olunub. Bu çıraq demək, 19-cu əsrin ikinci yarısında Rusiyadan gətirilib, yerli varlı bir tacirin demək, təşəbbüsü ilə bu orada alınıb və demək, məscid tikilib istifadəyə veriləndə həmin varlı tacir demək, həmin o çırağı məscidə hədiyyə etmişdir. Məscidin tikintisini aparan Salyanlı xeyriyyəçi Usta Hacı Tağıbəy olub ki, məhz tikili istifadəyə verildikdən sonra həmin çıraq məscidə bağışlanıb. Qış aylarında çırağı tros vasitəsilə aşağı çəkməklə ona ağ neft əlavə edilirmiş. Beləcə çıraq iki funksiya, həm işıqlandırma, həm də isitmə funksiyalarını daşıyırmış. Çırağı neftlə doldurmaq və onun aşağı yuxarı qaldırılması üçün xüsusi qaldırıcı mexanizm də mövcud olub. Yalnız neftlə işləyən çırağın uzunluğu 1 metr, ağırlığı 70 kiloqramdır. Çıraq təxminən 20 litrə yaxın neft tutumuna malikdir. Təəssüf ki, son dövrlərdə qədim neft çırağına olan biganəlik onun şüşəsinin qırılması və avadanlıqlarının sıradan çıxması ilə nəticələnib. Aynısı 150 ilə yaxındır bu məsciddədir. Yəni onu qoruyuruq. Əvvəli biraz elə bir təmir vaxtı sınıb dağılmışdı. O yenidən rənglədik, bərpa işini apardıq. Sınan şüşələrin lampası var onun. Onu yapışqanla yapışdırdıq. Belə istifadə eləmirik, amma onu hərəkətsiz hala gətirmişik ki, zəncir bağlamışıq ki, yerə düşüb, ağırlığı onu yerə düşüb sındırmasın. Doğrudan da bu cür tarixi əşyaları saxlamaq, qorumaq, gələcək nəsillərə ötürmək hər birimizin borcu olmalıdır. Axı çıraq həm də birlik rəmzidir. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Bikə xanım Hümmət qızı, Space Salyan.